Assalamu alaykum wa rahmatullahi wa barakatuhu. Allahu ta'ala salama rahmati barcha bozada erishsin idi. Efirda imomdan so'roq topshiruvi. Endi ko'rganingizcha bizda qonoq bor. G'adil masjidining imom xatibi Rustam Hazrat Bakirov. Assalamu alaykum wa rahmatullahi wa barakatuhu. Wa alaykum assalam wa rahmatullahi wa barakatuhu. Hazrat sizni shu studiyada ko'rib bizga bek shodmiz. Endi sizning bilan oldingi topshiruvlarda shadad, kelajak topshiruvlarda darslar nasib bo'lsin. Bugunda tomoshachilardan kelib erishgan savollarga birgalab javoblarni topamiz deb umidlanib qolam. İndi siz de hürmetli tomoshachilarimiz, özingizga qiziq bo'lgan savollaringizni ekranda bo'lgan adreslarga yo'llay olasiz. U bizning Huzur Media Instagram akkaunti yoki uznaym.imam@huzur.ru elektron pochtamiz. Shunda o'zingizning savollaringizni yozingiz, biz inshaalloh hazratlar bilan ularni birgalab analizlab qarab, shu studiyada ularga javob topishga tirishamiz. Hazrat, endi uzoqqa suzib turmaymiz. O'zi bizning kelib erishgan savollarga ko'shik. Bulay deb yong'ari birinchisi, rasmlar, statuetkalar, suvenirlar bo'lmada turg'izirga ruxsat etilami? Yoki ondi bo'lmaga farishtalar kirmaymi? Auzu billahi minash shaytanir rajim. Bismillahirrahmanirrahim. Bu masala bek aktual, chunki endi shu shunday zamonada yashaymiz. Suratlar, fotosuratlar, putlar, turli statuetkalar bo'lak etilar yoki atyandan qoldi. Sovet zamanında mandan indi yaraqaraq barib etsek şunapta bar ferişteler Jabril ferişte, Mikael ferişte, Azrail ferişte iki yapta indi kirabun katibin yaki indi yazatıran ferişteleribiz bar şunun bilen bir eretten bar rahmet ferişteleri Allah-u Teala'nın şuşa rahmet ferişteleri gadiğine deyip etseler indi etsek bəxit ferişteleri bəxit yaki Bəxətli yaşası kiləm yoxmu? Ğumumən barımıza cavab birə əlbəttə. Bəxət işinə kirə sələmətlikdə, bəxət işinə kirə qayilədə, bəxət işinə kirə rızıqdə, bəxət işinə kirə xizmətdə. Amma da bir sözgə bir qüb dirən məqnəli bəxət deyən sözə. Şuşa qayilədə bəxət bolsun üçün biz indi din kitablarına qarağayış, şuşunun nəticəyə çıxabız. Birinciden rahmet feriştesi qayda kirmey, qayda bəxit yox. İn birinci indi din qalimləri etdə, ol da bolsa, əgər də iyi işində, nigizdə əti ənin rəncitsən. İn birincisi əti ənin rəncitsən, bu nigizgə rahmet feriştesi kirmey, bu nigizdə bəxit bulmay. Şu anda indi şuşundan başlayıbız, çünki Allah da Qur'an'da da etdə, Allah da iman getirigiz, əti ənigizini xürmət etigiz. Allah təala özü bilən bir rəttə əti əniyə hörmətini birgə qoyaq. Bir ayətdə aytdı. Bir ayətdə bir-bir mənə tirəlib tura turğan. Şunu hədli hörmət. Şunada indi ən əhəmiyyətlisi bəxət deyən düşüncəyə kirtəbiz əti ənini rəncitməyincə yaşa. Ona xeyr fatihasını alıb. İkincidən indi əlbəttə mənə şu sırada bulğan indi sözlə toru kilə. İkincində əgər də tiri surətlər həm putlar bulsa, fərishtələr rahmet fərishtələrə kirmi, ya ki bu idə bəxit bulmay. Manda asızıqla ütəbiz can iyələri deyən söz, əgər də bir foto sürət bulsa qulunuqa, ya ki baş ayırım, anaçıla anda can bulmay. Kişini alıb, başını kesib qoysaq, ul tırı bulmay, ul meyit, ul mərxum, ul cansız bular. Şuna da manda ana kirək, kişinin indi tulu gövdəsi bu məsələdə. Həm tulu gövdəsi, Əlbəttə, tabunu üçün quyulsa. İkinci nişkəliqi var, əgər də tulu gövdəni rəsim, mənə yubiliyə qəbul etdilər, kurgan var, indi buturmuşdan alıb xadır, indi sırodan çıxıb etəm, qunaqa barabız, qunaqa şaqarlar, bizim tatar, bizim müsliman qaylələri, xəm kimdindir, indi yubiliyinə, birək də indi yaşı zor bulsa, indi rəsim yasab, ləkin rəsim gəttir, yasab qoyalar əli taş, Ул аңа лайықлы түл, анықы юқ та. Аңа ясап қоялар ентегі генералский кейімлер, армияда болмағандыр, бәлкім енді. Лекен мақсат нәседі, аны қойып енді ғұрланып, тәкібірләніп, меминлік өсір үшін. Хәм енді бар-бар нәфіске рәхәт, май болып ята, әліп қоясында, хәм мұна шушы бейтінді бұл, яқшы күші дүниеда бір өгіне бар, қарағыз әлі дейіп әтір үшін. Мұна шушы ұшырақта, хәм путлар, Birincidən indi tabunu üçün yaramay, ikincidən indi qalimlər etələr başının üstündə bulsa, yəki put başının üstündə bulub, maşa etib, bükə qoran şəkili, digə olula etib qoran şəkili bulsa, məşhur vaqatda rəhmət fərştələ kirmək. Ləkin, manda indi xişiksiz oyuncaqlar, xəm kişkinə gənə fotosurət alıb,
foto albomda bolsa, alar kirmey. Dürüst sanagız, şuna da indi asızlıklap ötem. Eye färişteler, eğer de mene şuşlaydı, ayaktan başka hattık zor bir resim, hem ul tekabirlik yekinde Allah mesasını gıybedet için kılınsa, anda kirmey. Hem putlarımız, baştan üstünerek bulup gıybedet, yeki tabunur için, yeki indi şunun bile indi gırlanıp tekabirlik bulsun için, bulsa, mene şuşunda indi niyet bilen beyle bu bizden, hali biz, manda rahmet färişlesi, manda bəxit kirmey. Anda işraqta ne seçilege? Anda işraqta indi anı indi qoplap qoyup bula, anı indi üzgertip bula, etkabiz bütün kişi bulmayan bülmege kertip qoyup bula, elbette indi mesxarlar yaramay, hem en ahamiyetlisi bu özü biz için qoğula. Eğer de biz doğanımızda şunu kurup, hazır soruğa cevap iştip, bana tənkitliksek, bu bizden edepsizlik bulup sanala. Birinci şaşığa qaçsaq, anda da asılıqlap ettik. Dinde en birinci oğrun məhəbbət, məhəbbətdə anda indi kişinin rəncütü, kişinin üstün koyu, kişinin tüttürü, kişinin ükkələtü, kişinin jərəxətlənü deyən ebir yox. Əlbəttə biz ona yaratıb qaratıyış biz, Allah dələgə məhəbbətini uyatıratıyış biz. Əgər də şaşı kişi Allah dələni yaratsa, o Allah dələni kitabını yarata, Qur'an da olanı, suretini, putunu tanıp, özü indi alıp qoya Allah bilsə, inşallah. Şuna da ikinciden rəhmət fərsləsi şaşı iyiyə kirmey. Üçüncüdən bəxət bulmay nigizdə, rəhmət fərişdəsi kirmi. Əgər də bu nigizdə yetim nərinin malı, yəki kişini rəncətilgən mal aşalsa. Yetim iskəndən malı, ol nəsə ol bizim zəkət. Əgər də kimin xəli bar, xəm zəkət düləməsə, dürüst anağız, ol bizim baylıqdan ölüşü, bizim rizat ol, Allah dələb bizim arqılı yetimgə birə. Xəm biz anı, ey, özümə də kirə gəli deyib, zəkətini bilməsək, sadaqanı bilməsək, həm biz şuruşu rəhətlikdə aşanıb otursaq, bu yetimlər malı. Yəki indi kişi rəncidilib, qızğanışa qarşı bu sıralı bölündə kilələ məşidkə, bir cürgə işgə girdi, süzgə süz kilişdik, qulğa qul birişdik, fələn sumğa mənə misinə idən cəyəm, bura kütərəm, tərəzə qoyam, qoğandan işləyəm deyib işlədim, bir dində bilmədi rəncidi. Həm qızğanışa qarşı andı uşaqlar var, şuşundayı kişinin xizmət haqqın süləşib birməgəş, həm alıb qaytıb ona xələl ırzıq aşasan da, ol xələl bulmay, anda bərəkət bulmay, anda rəhmət fərişdəsi kirmək. Üçüncüsü, bir saq bulaq gerək, yetim nərinin malını ab kırıb, nəqizə aşa, yək indi qullanı, həm indi kişini qıysırtıb, onun malı bilən qullanı, tartıb alı. Bu, kürə alabız qızğanışa qarşı bir gerək də indi işdilə, ауыл жерлегінде бір-бір-бір жетекші ауылдағы ғабады халықны ішләті, қиырсыты, керекмеген іштенсін қалдыра-қалдыра-қалдыра, қайбір вақытның өзінің бәйесі бар, оланы біле, хәтті ке ол бір өзінің ауылында бір механизатор, бір электрик, ол шулық залпаттығы ондар ішәті, іштан тұрш үйіне қойып тәшәті. Хамат, сен қай кетесің енді? Ауылда бөтен іші жоқ. Хәм тек кеше мискен кем бер җә китә алмый. Шушы бер хакка ул инде интеги бири. Тиге белә торып, инде менә шу тип кыйрсатса, алай гына бәхетле булып булмый. Үзең дә, нигезең дә, үең дә, балаң да бәхетле булып булмый. Шунда бер үк сак булыгыз, эш тин өчен үзеңне нәселенә курытканчы, хакны хак итеп тапшыра кирәк. Куга кул артык ишетсәң, тоан бирәсең. Син бит үзең Сен үстеме іш қосысалар, ең бірінші сөйлесің, көппен сөйлесің деп сұрайсың. Әне сәлі сен күшіні, аны іштен тұшта, ғайләсінің хақын алып, ол ғайләсіні қата тейір. Бірден бермейінші сен ішетесің. Шуанда үшіншіден енді рахмет фәріштесі шушын егізе кірмей. Дөртіншіден енді рахмет фәріштесі қойық кірмей. Үйде үт тұтсақ. Мында да асызылып өтем, ішіқ алдында ярый, ауға ярый, сақлар үшін Yarı, ləkin manda indi yaşagən üy işində deyib etə biz. Şəxər bolsa kvartir işində, oğul bolsa nigiz işində ətbulat iş dəgül. Onda rəhmət fərişləsi kirmi. Ləkin bu ət təqəyib dəgül, bu ət nəşar deyən söz dəgül, onun indi siləgəyə nəciz. Onası anı şiddatlara kirək, şuşa fiqh, yəki şəriyyət qanlar bilən beyli. Onda kirmi, kirmi gənə dəgül, bizgə, boğalarımızga bu ziyan, bu mikrob, bu allergiya, Bu boğalarımızda indi ağırı apkuratılan məsələ bilən beyli, şuşa dürt nigizgə indi kirmi. Nə səhəşlərgə?
İn birinci Peygamberimiz sallallahu aleyhi ve sellem etti. İki türlü bəxət var. Bu dünya bəxəti, ahiret bəxəti. Bu dünya bəxəti sizgə bolar diye yaxşı niyiz. Bizgə indi qayla qur, aldığında yəki qayla qurğaçdan sonra ulayğa gerek indi özümüzgə bir niyiz bolarğa. Allah bilsin. Xəlil rövüşdən indi, əlbəttə indi. İkincisi, bizgə bəxət apkilə Peygamberimiz etdi. Sallallahu aleyhi ve sellem bu dünyanın bəxəti ikincidən sizgə bolar diye indi atlar. Ya ki, indi bugünkü gündə timir at deyip söyləşəbiz, maşına. Bugünkü gündə də Allah'a şükür, maşına bilən küp yergə barıb, ılgırıb bula, yo barğan şeyağa qarağında, onaylı, hətta ki, şuluq əti əniyin xəlim bilirgə, əti əniyinə küştünəşə apatırğa, əti əniyinə birə bülü apatırğa, kriyu maşınası bulsunuz, zor, zor, zor. Mən şuşa, balanı məktəb keytirgə, balı baxşasından alarga. Bu ikincidən deyip Peygamberimiz sallallahu aleyhi ve sellem. Üçüncüsü deyip Peygamberimiz sallallahu aleyhi ve sellem. Bu dünya için sizge bəxit bulur diye. Ungan hatın ya ki ungan ir. Bəxit getirir. Qaylaya ihtibar birerek gerek. Şuna da indi qayla meselesi ol ayırım. Eğer de rahmet fərişdəsi kırsın deyip etsəgiz. Bu vaxtda indi qayla münasibətin yaxşırta başlığa gerek. Qayla münasibətin yaxşırta başlığa açdansan. Mən şunda Allah tələ bizgə indi rəhmət fərşləsi kirtəşək. Xəm barımızda da indi qünülümüzdə, tənibizdə, canımızda, malımızda indi bərəkətli bu dünyada da, xəm Allah bilsə inşallah ahirətdə də bulaşaq biz. Xəzirət, indi şuşu cavab üçün sizgə rəhmət. Əmənə tamaşaçılara iskə çırıb gitəsim kilə, ekranda bulan adresqa qarab, özəgizin sorularınızı yazı alasız. Əminim indi şuşu sorunu doğum etib, tağın bir özündən soru şaxsən. Yani, koy bir kişiye girsen, onlar akşa yer için kapilkalar deyip etmiş indi. Şularını alıp koyarlar, ama öyle ol adatta kürüne tırgan yerge. Çünkü onların maksatı bulup tır. Yani, ben mesela 100 min jiyası kere, ya kendi 10 min jiyası kere. Yani, ben nasıl alıp baram kün sayın. Lakin köp şırakta şuşa kapilkalar, onlar şulay bir jenlik formasında. Birek tali ol, koyanlar olsun, tağın nesalar olsun. Her birisi canlı. Onların tege tolısı bir yasalar, gözlerinde yasalar. Mında kapilkalarını mesela şunda aşık yerge koyara yarayma. Şulay bit gözle. Bir dürüst soru, etkene bir şey, şuşa putlarımız baştan üstüne bulmasa deyiş deyen söz indi, anlaşıla gülemi zor bulat deyiş. Bu kişkine oyuncak forması, Peygamberimiz vaxtında da sallallahu aleyhi ve sellem, Hadişe, Ayşe anabız oyuncakla ben oyuna oturgan üyünde de bulgan, şu anda indi bular kere oyuncaklarga. Bu kapilka bolsa mı, oyuncak bolsa mı, bir tete bolsa mı, biz neçe tataş etkende. Şuşu bir nedir ziyanı da yok. İkinci ziyanına etesim kile üstüb. Bu kapilkaya okşa jilsin, xalel bolsun, xalelcige tutulsun, bereketli bolsun Allah bilsin inşallah. İkinci etesim kile, bar hazır yurtluğa kilip kirgeş, şuşundi put, kişkinen putlar, onlar bakığa aşağın, ağızlarındağı tin okşalar kaptırıp koygan. Hem kişi kere de başını sıpıra, başını sıpıra, hem de bu okşa op kile. Mana şuna da indi nişkeligleri var. Okşanı ulu indi boka op kilmey. Rızık Allah tele yaza. Ananın qarında bulganda, can örgende, rızık yaza, malını yaza, bəxətini yaza, hem ahiretini yaza, ğumrını yaza indi. Şunun şekilde, eğer de biz imanda bulgayız, Tatar Müslümanları bulsaq, mana şuşu evirlerden soqlanara kerek. Mana bu indi bir qorqınış put, biz şuna aşanabız. Ondan da umid edibiz, kitesim kile, bu indi xalq bilen aralaşuğa qarağanda bar akşa gülü deyken bir işiniz var mı? Mən şul sıranı bir məkşi gönəydim, əmin akşa gülü məsələ. Kilip kirəsində məclisdə də etələr tüttürüb, Xəzirət Xora bizdə akşa gülü nindi zor, biz boyaşaq biz indi. Şuna da indi tuanlarımız bayır işin deyip misliğe kinyaş etdim indi birinciden Allah tasarığa, ikinciden jini sızğandıp hizmetlerge kinyaş etdim. Allah tülən soramayınca, ışka çıkmayınca gül günü ustur betsan, olay gana bay bulmay. Bulsa da ol vaqtlıca bulaq, hem indi şaytan. Gül üstürü satsanına indi. Onsa da hizmet bitti ana. Bunu şuna etdim, hizmet. Gül üstürün sattın, gül üstürün sattın. Ne sen akşa gülü? Şuna da mında tuanlarımız bu mesele big tire mesele. Çünkü indi bu beyle bar bir şuşa bir baylıq bilen. Bütün kişi baylıqına akşa deyip olay. Lakin iş deyip şovabız, iş deyip İde tavuşçığa, işte balığa vakit bitti. Hizmet, iş, dünya, mal, akşa deyip etibiz etibiz de günden bir gününde uyanabız. Ağırıp gitken biz. Mena hazırda kış günü bir aktualni.
COVID болсын, ха китте аңа яңасы китте, ха китте аңа ойырбысы китте, ха яңа түрлі грип китте. Уянасаң ауырып, эші де керек түгіл, балы да, ақшасы да, малы да бірінсе керек түгіл, температурың 39-а жетті, мында бір Аллах тілі керек. Намазыны да ихлас оқи башайсың. Балаңа да үйде қатын да көре башайсың. Аллам қара мен бақытлы кіші, эх, тілісем ғана деп ете башлайбыз. Onda da devam etsem kile Allah Teala Kur'an'da ayta. Nasıl diyor Allah Teala? Sizge bir ağırlık gelse siz barığız da diye. Allah Teala'nın iske düşüp soruyu başlayırsınız. Kimeye otursağız, samolyot taşısağız, maşına barsağız, kilip kirdik bir ağırlıkka. Ya ki maşına koplana elenip gitti, ya ki dulkun çıkıp кимене баса башады, яки ышкында инде самолетта инде турбулент сыгырып киттик. Аллах тайта барыгызда. Мен ышанмым деген кеше айтачак. Эй, исен соңа түшсәм ярайды, я Раббым. Хам Аллах тайта, исен соңана сурадыгыз, бирдим, түштүгүз. Күбегиз онута вагдасында турады. Шунда инде мында жамаат бизге Аллах та күпме байлык бирди, күпме нигмат бирди, динибизне бирди, шушундай тапшырулар түшүрүп, шундай суроолар Irak'tan berip, mana munda indi javob berige mumkinchilik berdi. Allah'a shukr deyip, biz indi yollari bizni durus soylik. Mana shusha rahmat farishtasi, yoki baxt, yoki barakat kirsin uchun tam bir martaba aytam, Alloh bilsa inshaalloh etiyenlarimizni ranjitmaylik. Shusha putlarimiz bo'lsa, tobinsa olib qo'yiq. O'yinchiq detallar bo'lsa, bir da ziyoni yo'q. Onun bilan Özümüzde kişiye de kota etmek Allah bilsa inşallah birerek yetim hem kişi malına kızıkmayık hem dörtüncüde indi mene şu et meselesi indi ol bizde bir yok koy bir vakitte de kuruna lakin Allah aşkı totala da ol bir kurumay bütün jirde kursak da indi Allah bilsa inşallah şu dört evden saklasak Allah tala sizge bizge gayle bizge bereket birecek. İnşallah amin. Hazret bine siz özgü skrip ittegiz ezgene kesip temasına kesip indi ol. Bizden tek turmuşu bizden şunda bir Allah'a ettiriş şey bir bulup tıra kimdirdir Allah Teala bana nasip etken tırşıqaş, sırağaş, Allah Teala bilen halal kesip kündür. Mündi kesip de, lakin bizden şikli kesipler de var. Hem bana sırağışlarımız da var. Şunda bir sıra fokus yolganğa kireme. Mesela kimdir bitimde fokusu bulmuşlarga mümkün. Eki kimdir anda Kungel kütereşinle de doğanlar kilgis, dostlar kilgis, nişik kere bulmasın. Oğumun fokus yalganğa kireme, onun bölen şıgırlığını dini yaktan işe gerek bilgilerine deyindir. Dinimiz alimleri fokus boyunca bu meseleni açıkladık. İkiye bölünürler. Birinciden bir türlü alimleri de fokus ol aldaşu. Dinde aldaşu bulağa tiştir, ol yaramı diye. İkinci türlü alimleri de eğer de bu aldaşu zor bulmasa fokus kusatı yarı, lakin anın bilen kesip iti yaramı diye. Birincisi anlaşıla yaramayı bilmeyenin başı ortama yaramayı deyip de bize kaldırabiliriz. İkinciden neşe gündü yarı? Eğer de bugünkü günde bizden de İdil boyu, Kazan şaharının İdil boyu hem Vahid rayonunda uyuşturabız 27 meşit bizim mahallede kurbandan son kurban bayramı bağlarga bu parkta Ramazan son Ramazan bayramı parkta bağlarga Hem şunda şakırtabız animatörlerine, yaki fokusniklerine. Hem onlar kilip bağlarına kusetler aldamalar. Mine, tege mine, bücra ırgıtalar. İki nerta başlar, işe okulip şeğe, iş nerta başlar, dörtte okulip şeğe. Eyi ol fokus, lakin onun artında bir ziyan da yok. Galin merete koys yaramay. Kızgan şakarşı şakarşında indi fokusuna kirip çıktı. Kibitke kere de, onun bir kolunda şın okşa. İkincisinde tege, Şul akşa aşağıdan indi banknota 3 dinlik. Satıla ol. Mene uzun dəli kibirde kirib qaradım. Başka başka satıla. Rozu qırış deyip atala. Ne ol? Yaratan qarasan ayrılmaydı. Olda fokus deyip atala. Ol sen kusatə şınlı. Həm ebin alğaş yalganı bilər ikidib bara. Oldanın xınarı. Olda qul. Bilən işley. Mene şuşu xaramğa ətətirğən fokuslarını yaramay. Şu anda tam bir mərtəbə işgə düşürəm. Fokus bilən din boyunca indi akşa işlere yaramay. Galimlere biz iki bölümde birisi bütün kişide yaramaydı. İkinci şey de
Şulay boğalarına kızıqtırı için, alda için tüyül kızıqtırı için, şairi için kiyini bir klonun aşırında indi türlü ebile küsatı, anın ziyanı yok, kışının balanın bile tırışırı belemkününde keyfi kütarlı. Etkene bir şey, bugün sükünde indi ol bizim aşırı belemlerimizde, dini belemlerimizde de, anda cigitlerimizin, kızlarımızın şakırtı, balalarımızın indi kümürlerini kütarabiz. Hemen elbet, tuylar mesela, biz bütün ümmetteki dünyavi devlette yaşayabiz, bütün tuylar var. Hamında kimlerdir şırşılar şakıralar, kimlerdir tağın ise şakıralar, kimlerdir şılar fokusniklar da şakıralar. Alar indi animatörler gibi kiyinmeyen, alar şılar keşmiş albardan, da keştim kerek şen ki bundan nesedir şakarası var, bundan nesedir şakarası var. Bundan andı kişiler gen indi yerek ne, alar bitindi bilirler, bana kile fokusnik, minden abiram unmen, mesela indi beyti indi fokusnik kile. İndi korab duruşu da bir kanda böyle indi, bu fokus, bu magiye tügül, bir indi de teki fokus indi, lakin korağa kızıklı bit, karas yanı, teki yüz tenkeni kursatı da, bu aytırıp aldı, indi ili tenkeye ilerip kaldı. Anı bütün kişi bu yağında iş tenke, bu yağında ili tenkeye iken, no, karaya kızık bey. Bunun hükümün indi. Hükümün şu lukmanda, ikinci türlü galimler bize dayanıp, hükümün uzgarmay. Anda kişilerde indi haqını birge yaramay. O bizden üstte. Şuna da, ikinci mesele, kilip, ol hükümünü sene bir seyitse, sene anı şaqırttın. O vaqtta bilmegen idin, bir kardeş, münaqa işte bin etse yaramay deyibinde. O vaqtta kişini şağab jiberi bulmay. O vaqtta bəxilli biz, çünkü indi söyləşindən bilmədik. Bilə tırıb yaramay biz, onun uğruna indi ikinci evirlər faydalansaq bula, türlü kişini şaqırtıb, xizmət haqları tüləb, bütün evirlər bilə indi ona almaşdırış araları var. Bugün sükündə ol bir kub, şuluq olub barışılar, bizdən kustiməsin isimlərini etib durmay biz indi, gerək kişinin taba, tatar, müsülmən, ədəbli, əxləqli, namazı olub barışılar var, ustatilli, edebi tirli, big matoşista sülüşeler, dinge karşı kiri atırgan mezekler sülemeler, big matur münecetler, eti eni turunda, kilim bilen kiyo turunda jırla jırlaylar, Allah aşkına alhamdülillah. Şulanı şakırtıp, şu aytıp gümül aşar idim. An bizden Hazretlerin şakırgaş, şuşunda tuy meselesi buldu, bütün nikah meselesi. Qoyur vaqatta, tanışlar bulsa indi qolabız ahırı xatlik. Big gümülü, hem big jingil üte olar bilen. Şuna da, mena şu aytıp, kin yaşaşıp, sülüşüp, aralaşıp, bilmegenini işitsek bir adam düzeltip bilmesek indi etkene bir şey kişini rencitmeyince o bir tane bar şaytan kutarta o evet bu da öyle oldu demeye ekonomi yok o uzu bizim yakka indi qonaq yazıla indi rizde bəxil bulup biz alanı indi ala bilen sovulaşabız etəbiz bunda indi hikmeti münaşuşa kişi aldı fokusunu qummendi kişi aldı deyip bu alimlerimiz bize ite ləki indi bar indi şunday sobi balar şekilli bütün kişi bilip durayın da, bari bana şimdi məkirli, əşəkirlikli, alda birer nişik yoktan barışlayıp, ilki vaxta şekillerdeki altın deyip, indi timir satışılar, ona indi ul fokusunda indi şeygenler bir kub işle ileri idi, avulda yürürler idi, xay yürürler miyken, yok miyken, ilik bir yaş idi. Kuz altında sen kün kurtkı bireler, yandırıp qarıyırlar, itib qarıyırsan kum kurtkı kojunu. Bu sana zorraq bit, mənə sana, mənə kakara sana razmıyor. Sen bireler indi, şim bulmağın tirinde indi. Şu altın meselesi, mene şu şulay terbiyinde harama kiretrağından indi, alimlerimiz bizden indi Allah'a şıkırtıydı. Hazret, anasın dağın bir yağı var. Meselən, qaybır fokuslarını bulay, qul bilenine kürsüdü bula. İndi hazır fokusniklar olğa, kitte xamanda, özler dağın nesil ulayıp şağaralar, qaybırları mene yatalar da, meselən, bir tır tortmağa, mene pışkı, mene ikiga ayırdıq, deyip kürsətlər ime, qaysıları dağın dalga kitteler anda, kulların, nilerin, ul fokus ikken bilsek de bir korkunuş gibi. Yani bu hatta ki korab turuşka bir korkunuş. Şimdi bu da bir nindi degen tege dini yaktan kabul etkiler tarafından birler tügüldür. Bu din kanunan da kirmiş çünkü korkutu yaramay, türlü yaktan da korkutu yaramay. Nersege çünkü birek temel şuşu evirlerini o televizyon korasak da, sırka barıp korasak da, yakışılık tuylarda korasak da, misiz gerekten bolarğan toğı ılılık kişilerde korkup qalalar. Hem anasın kilip etkenleri var. İde üzere yuqlara korkalar. Utunu sündürüp yuqlara korkalar. Mine her bir kişi uzunçelikli. Birek de ona indi hatın kızlar nişke kumulli. Olar kilip etkiler. Bir gümmen bir hanım kilip etdi. Nişke gün uzu yuqlaya olmayayım şuanı kurup deyinde. Şuna da bile tırıp, mina şunda korkunlu şeylerden bizge indi yarak bolsa qaybet. Çünkü Peygamber bizde sallallahu aleyhi ve sellem ne sen aşırsağız da beşşiru ve la tunaffiru.
нәрсәне эшләсәк тә, эшләсәгез дә дип Пәйгамбәр сәллаллаһу алейһи ва саллям әйтә, сез кешенең күңелен күтәрә торган әйберне эшләгез, ә куркыта торган әйберне эшләмәгез диде. Кешенең нәфрәтләндерә торган әйберне эшләмәгез диде. Шуңа да менә бу кагыйдәгә менә шундый куркыныч фокусларда һәм калган кирәкмән әйберләрдә керә, аның берсе инде хәтта фокус белән бәйләнмәсә, арттан килеп куркыталар. Безнең башымды тор хәзрәтләр, алар шөкер белән шөгыльләнәләр. Алар әйтәләр, шайтан шушы куркытканда кеше кереп утыра ди. Шуңа да менә бу нишкәлекләр бар. Куркыту кешенең күңелен күтәрмәй бит, киресенчә нәфрәтләндерә, куркыта. Шуңа да пәйгамбәребезнең хәдисенә кайтып әйтәбез, саллаллаһу алейһи ва саллям, нәрсәне эшләсәк тә, без шатландыра торган һәм нәфрәтләндерә торган әйберне эшләргә ярамый. Алдау нәрсә дип әйткәч, пәйгамбәребез әйтте, саллаллаһу алейһи ва саллям, кул буш кулны әйтеп, бер балага кил балам конфет бирәм дип әйтсәң, һәм анда булмаса ул да алдау ди. Шуның шикелле аны бит күңеле төште ул сабый баланы. Ә син бит инде кил дип әйттең. Куйсам бер хәбул куймас. Шуңа да инде менә шу кагыйдәгә без нинди сораулар бар шуңа куябыз һәм карыйбыз. Менә шулай эшләсәм, шундый һөнәр, бәлкем бу сорау бирүче шундый һөнәр белән шөгыльләнәдер. Анда кешеләр бар, анда кешеләр мәчеткә дә йөри. Икенче ягы бар, әйтәбез бит, Аллаһ Тәгаләне яратса, ул үзе ул эшен ташлый. Ләкин бу сезнең белән безнең хөкем түгел, аңа тәнкыйт бирергә, аңа бәя бирергә, аның кулына суырга һәм бүтән кеше алдында әйтергә, кара әле бу нинди тиешсез эш белән эшләйди. Вакыт булса әйтеп китәм. Пәйгамбәрбезнең хадисе бар. Саллаллаһу алейһи ва саллям ул әйтә. Әгәр дә бер начарлык күрсәгез, әшәкелек. Аны сез кул белән тыягыз. Кул белән тыя алмасагыз, тел белән тыягыз. Тел белән тыя алмасагыз, күңелегездән булса да уйлагыз, эх, әйбәт эшләмәде бит бу дип. Бу хадисне әгәр дә без үзебез генә укысак, без мәдрәсәдә яки бер остазда, яки бер хәзрәттән аңламаенча гына үзебез генә укысак, без шундый кешеләрне хәзер рәнҗитә башлыйбыз. Туганыбызны, якыныбызны, нәрсә генә булса да, бер нәрсә белмәй әле ул. Диннең д хәрефе дә юк, ләкин без аны инде килеп, үзебезнең акыллыкны күрсәтәм дип, хәдис укыдым дип әйтсәк, гунах бездә икән нәрсәгә. Чөнки бу хәдиснең мәгънәсе бар, мәгънәсе ничек? Кул белән гунах кушаң кем тыйра тиеш? Бу хәдиснең аңлатмасында галимнәр әйтә, казый кеше генә тыйрга тиеш. Судья. Только через суд. Яки бер ашыктан ашык гынашлы иген, казыйга әйтәсең, казый карый, тикшер әйтә, анасын казый гына әйтә. Бу ярам. Мен мәсәлән урлашу. Казый хөкем чыгара, кул белән тыя. Тел белән кем әйтә ала ул кешегә? Галим кеше генә. Без әйтә алмайбыз иген. Чөнки без әйтсәк, ул барыбыр дингә килмәй. Ул барыбыр шушы эшне эшләячәк. Ләкин син белән дошманлык булачак. Чөнки син әле аны җиткезә дә белмисең. Ал сәндә әйткәч ултан бер сорау бирсә, җавап та белмәйсең. Шулай булгач, тел белән генә тыя ала, галим генә, галим кеше белән генә. Ә күңел белән ул менә безнең гавам, гади халыкка кагыла. Шундай бер күрдек, күңеле эх, бу бит дин буенча ярамый инде дип. Әйе, үзебез, гаиләбез өчен җавап бирәбез, үзебезнең балаларын инде андый эшләрдән саклыйбыз, бүтән хәйле хәләл юлга хезмәткә алып барабыз, ләкин аны әйтәбез, ну күңеле әйтәбез, бу тыелган шул дин буенча дип уйлап куябыз. Шуңа да инде, әлхамдулиллаһ шөкер, менә шу куркытулар, фокуслар, алдаулар, аның да бар чиге, шушы күңел күтәр өчен ярый, куркыту өчен, рәнҗетер өчен, һәм алдашу өчен, акча алмаштырып, курт алмаштырып, алтын инде, яки бер тимерне алтын дип сатыр өчен, аның өчен тыела. Хәзрәт, инде бу сорауга да җавап тапканбыз дип уйлыйм. Безнең тамашачыларыбыз да үзләренең сорауларына җавапларын ишеткәннәрдер. Әле шушы җаваплар барышында тагын сорау туганда шушы сорауларыгыз булса, экраннарда күргән адреслар буенча языгыз, Алла бирсә, аларны карап җавап кайтара тырышырбыз. Хәзрәт, сезнең рөхсәт белән алдагы сорауга күчәм. Кискән чәчне шүпкә ташларга ярыймы? Яки аны яндырырга, күмеп куярга кирәкме дигәннәр. Инде мин өстәп алдан ук әйтеп куям, шушы ук сорауга кискән тырнакларны да нәрсә эшләтергә? Бу сорауларны безгә килеп мәчеткә бирәләр хәзрәтләргә, җавабы шундый. Тырнак, чәчне без ыргытырга
бик дөрес түгел. Шүпчләгенә арылта дөрес түгел. Иң хәерлесе калган бездән чешне, тырнакны алырга һәм кисергә галимнәребез киңәш итәләр кояш баеганчы. Ана элек безнең дә шулай дип үстерәләр иде. Балам тупсага утырма, балам кояш баеганчы чешеңне кис, балам тырнагыңны кояш баеганчы чеш. Бар бит дин, бар безнең акыл. Мин акыл белән үзем дә уйлыйдым, ну элекке вакытта инде ут булмаган, сукыр лампа, яки шәм. Ул бит нык кыйммәт булмаган замана. Ә хәзер бит инде ут бар, шәм юк, юк. Хәзер кичкенә өйдә дә яктыра тышка караганда бәлкем юк. Галимнәребез әйтә, хикмәтен хәзер иншаллах аңсында ачыклап китербез. Нәрсә эшләтергә соң? Шеш кичлеге һәм тырнакны көндүзге вакытында, бу бик дөрес инде, аны яндырып, яндырган көлне күмергә. Шеш һәм тырнакны киссәк, аны икенче өлешендә күмеп куярга. Мәсәлән, без инде мондай җирдә яшибез. Квартиралада Казанда безнең мошабыз юк, яндыратан урын юк. Барабыз бакчага, яки җыеп барабыз һәм күмеп куябыз арасында. Әйе. Менә шушы дин буенча киңәшләр. Нәрсәгә соң менә шул кояш багаганча, нәрсәгә чүпкә ата карамый, аны галимнәребез әйтә, иң күп эшләнә сихр чеш һәм тырнак аркылы. Беренчедән сихрны эшлиләр сихрчы кешеләр, икенчедән сихрны эшләләр сихрчы җиннәр. Кешеләр җиннәр. Әйе. Шуңа да кояш баегач җин пәриләрнең оясы ул чүплек беләбез. Без чешне тырнакны җыдык та чүпкә инде алып чыгып аларның тора торган йортларына ыргытабыз. Уйлап карагыз, менә сез торасыз, сезгә чүп ыргыттылар. Нәшләйсез? Ашу килә. Җиннәр дә без беләбез чеш белән тырнакта булган элекке булган кешене тапкачтан соң да чеш белән тырнактан ДНК аркылы бөтен мәгълүмәт бар. Нишеш, буе, күзе, җинесе бар. Монда бөтен мәгълүмәт бар икән безнең турда. Җиннәр ала да һәм инде сихрлап куя. Яки безгә зыян килә. Ә инде кешене кулланса, кеше дә бер-бер шундый кызганча каршы бугынах эшләр. Сихр Алла мисласын бугынашлар шөгыльләнергә ярамый, әйтеп куябыз. Барырга ярамый, нинди генә вакыйга эләксәң дә урап узырга кирәк. Булса инде 100%, бия белмәй дип әйтәбез, 100% булса барырга ярамый. Ләкин шушы сихрчә тырнак һәм чеш аркылы үзләрен сихрләнеп итеп, кеше инде хәтта ки үлем Аллаһ тарафының бер бу тәкъдире язмыш белән инде әлбәттә инде. Үлемгә хәтта та алып кирип җиткезгән мөмкин. Шуңа да инде безнең киңәшебез шушы. Әйтәбез, чүплеккә ташлау рөхсәт ителмей. Дин буенча бу каралмаган. Булдыр булса яндырып күмәбез, яндырмасак җыеп барып кына күмәбез. Бу иң дөресе безнең шәриат каннары буенча. Иншаллах. Инде бу сорауга да бик тәфсилле җавап булды. Шуннан да без сорауга фик ягыдан гына менә шулай күмергә кирәк дип кенә аңлатмадык. Инде без аның хикмәтен дә аңлаттык. Күреп торабыз, динебездә нинди генә сорау туса да, аның артында торган хикмәте бар, ни өчен шулай эшләргә кирәк, ни өчен башка кирәк. Инде үзегезгә дә әлбәттә шундый сорау туып торса, экранда булган адресларга языгыз, иншалла җавап бирергә тырышабыз. Хәзрәт, икенче сорауга күчәбез. Болай яңгырый. Безнең ике як җилкәбездә ике фәрештә бар. Тик күп очракта сул яктагысын җен диләр. Нашар уйлар килгәндә дә өч тапкыр сул якка төкергә кушалар. Моны берәр ничек аңлатып буламы дигәннәр. Әлбәттә, без инде Пәйгамбәрбез вакытына кайтабыз. Пәйгамбәрбез саллаллаһу алейһи ва саллям вакытында Коръәнгә кайтабыз, хадискә кайтабыз, дингә кайтабыз. Имеш-мимешләрне алып куябыз да, һәм инде Коръәндә без беләбез, фәрештәләр бар. Фәрештәләр галәме бар, җиннәр, җиннәр галәме бар, адам, яки кешеләр галәме бар. Шушы ике яктагы фәрештә без беләбез, уң яктагысы яхшы гамәлләрне яза, сул яктагысы начар. Алар инде тәүлектә алмашыналар. Алар бер кашанда бер нәрсә төшүп калдырмайлар. Балигатка хәтлек ириш, балигатка иришкәч яза башлыйлар. Йоқы вакытында акыл китсә, туктап кире инде үзебезнең яки йоқыдан уянгач яки акылга кайткач инде дәвам итеп инде безнең кыямәткә тәнебездән җан чыкканча хәтлек язалар. Тәннән җан чыккач ябып куеп, безнең инде шушы гамәл дәфтәрләрен ахирәттә инде фәрештәләр тоттыра, үлчәү бирәбез һәм
Qaysızı köbirak, qaysızı yaxşıraq. Şuşunda indi Allah rahmetleri bilen indi şuşu işi kekirəbiz. Yaxşı. Manda indi məsələ şuşunda jin deyib, tükürü deyən söz. Manda bu tamakta gerek bar iki fərişdə, Allah bar Allah aşkır, bar jin. Sul yaqqa üç mətəbə tükürü bar mı, yok mu? Bizim indi əbi babayla şu işliləri idi. Bu birinciden, ikinciden bu bütün din əhillərində de bar. Onlarda etirlər üstünlərində. Sol yaqqa bar da üç təpür tükür deyib. Mana dəlilgəyə hadis var. Peygamberimizgə gilə sallallahu aleyhi ve sellemgə dostu sahaba xəməyitdə ya Resulullah Qur'an oxuyanda sonra arada butaşa başladım. Qur'an yatlağanda unuta başladım. Namazda türlü fikirlər kərə başladı. Nəsə işləyə digəş Peygamberimizin hadisi bu. Bu indi Tirmizi cintığında Peygamberimizdə sallallahu aleyhi ve sellem ul jinnin isimindeydi. Bu şuşu falan cin diye. Sin diye. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim deyip eyd. Bu indi duanı barıza bile. Mağnasını çek. Ya Rabbim mine jin perilerden kutkar. Allah ismi bilen. Merhametli, hemşafatlı Allah ismi bilen eytem deyip. Auzu billahi mineşşeytanirracim. Sulika tfu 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 deyip tükürdü. Hem bu sahaba eyte. Peygamberimizin kinyaşın utey başlağaş. Hatırım kayttı. Namazım dürüstlendi, fikirlerim eybetlendi diye. Ferişteler boyunca indi mene hazır aşıkla bitirebiz. İki yakta bizden iki ferişte var. Bu nokta var Allah'a şükür. İki yakta da ikisi ferişte. Lakin hadiste kilgene ansa jin. Ol peygamberimiz etken. Ol jin kile, hem ol ayırım jin. Bu feriştege kağılmay, jilkede oturmay, sul yaktağına kile. Şu anda peygamberimiz etken, şu şu, Auzu billahi mineşşeytanirracim, bismillahirrahmanirrahim deyip, üç mertebe tükürüz deyiminde. Tükürüz deyen sözde kabatla kite, manda indi anlaşıla bu şu deyip örgüne. Tüge türlü indi sıyıkçalar ağızdan şarkı tiş tügül. Çünkü indi anağa kerek, Hazret etti bit, hadis bar bit deyip tükür bir ol edepsizlik. Peygamberimizin tükür meselesi boyunca kıyıbla qarab tükürmeğiz, meşt içinde tükürmez deyen hadisler biz var indi. Ama ben şuşla matur anitirip şu deyip indi örü, ben şu vaqtta indi şaytan indi ol kite. Şunat da manda tuqtalsa itesim kile. Aralarımızda bizden indi namaz okuşlar bulsa şimdi xal bulanlar var. Namaz vaqtında bizde butalaşabız. Qaysı süreni okudum, qaysı rəqiqatta, qaysı namazsın bu. Niyet ne etti misin? Min üçte misin, dörtte mi deyip etken de Allah Teala'nın dediğinde huşuk bilen namazını birilip okuyuz diye, namaza kirgeç bir nesi ulemağız Allah Teala namazı okuyuz diye. Lakin indi mene şuşunda bir tane kızık mesele var. Bir vaqtta Peygamberimiz de sallallahu aleyhi ve sellem bu meseleye tuktalıp ayırım. Şoytan kile de buta indi. Namaza kirgeç bitkeş ellen seturunda ulebiz. Peygamberimiz dedi, kim mene hazır iki rakat namaz okuyuk hem Allah'dan taş dünya meselesi bu işe bir nesil ulemasa şapanını bile yitemdi. Hem indi bütün kişi namaz okuyu kerekat, namaz okuyu bitireler. Peygamberimiz burla, hem soru, nu nesilsin, var mısın indi arabıza bir kişi diye, bütün kişi baştan, yok ya Resulullah, nu dünya turunda uladım, oğulya turunda uladım, eş turunda uladım, bakşa turunda uladım. İn yakın dostuna ite, ey dostkayım, esin de dünya turunda uladım mı diye, ya Resulullah, min de öyle. Nu, sen bit in yakın dostun, nu, ne seturunda uladın digeş. Şuşa in yakın dostu ayta, min uladım diye, ya Resulullah, iki, namaz içinde, iki rekat namaz okuyanda, namazın başından alıp diye, uladım diye. Peygamberim iskisin bilir mi iken diye, şapanın yanasını bilir mi iken deyindi. Şu anda, mene şuşa kilip, şaytan indi namazını bozası kilip, tırmışı bozunu bozası kilip, türlü fikir kilip etirə mümkün, eti eniğine karşı eğit, balana kışkırıq, türlü. Şu vaxtta eğer de bizge nasihat barımızda da anladık, şaytanın kopkana hale geçecek ne, biz de indi bu dərisini özümüzü alıp, Auzu billahi mine şeytan racim, bismillahirrahmanirrahim, şu deyip buldu. İyi, olga özümüzün, indişlerimizin, hala dürüst işlerimizin işlep gitsek bir yaxşı bulardı Allah'a. İnşallah.
Инде кадерле тамашачыларыбыз, сез шушы җавапны ишеткәнсездер. Менә бик тәфсилле җавап булды. Алхамдулиллаһи шөкер. Инде Аллаһ Тәгалә шушы алган гылымнар белән гамәл дә кылырга насип итсә иде, аны әкренеп-әкренеп үзебезнең көн күрешебезгә кертсәк иде, шушы яңгыраган шеш кисүләр булсын ул, шушы ике яктагы фәрештәләр турындагы мәгълүмат булсын, җиннәр турында булсын. Аллаһ Тәгалә алган гылым белән матур итеп кенә гамәл кылырга насип булсын. Ә инде туган сорауларыгызны экранда булган адресларга юллый Аллахсыз ул да булса хузур медиа инстаграмдагы шелтәребез һәм узнаем у имама собачка хузур ноктару электрон адресы бар шунда языгыз без аларны иншалла кабул итеп алырбыз инде хәзрәт сезгә дә шушында студиябызга килгәнегез өчен җавап кайтарган өчен зур рәхмәтләребезне әйтәбез Кадерле тамашачыларыбыз, исегезгә төшерәбез. Бүген безнең студиябызда Гадел мәчетә имам хатибы Рустам хәзрәт Бакиров иде. Рустам хәзрәт, сезгә шын күңелдән зур рәхмәт. Аллаһ тана сәләме рәхмәте булсын һәм тагын да зур гылымнар аларга насип булсын. Инде шундый гылымнар булганда безгә дә сораулар бирегә, сорауларга җаваплар аларга бик күңелле. Ассаламу алейкум ва рахматуллахи ва баракатуху. Ва алейкум ассалам ва рахматуллахи ва баракатуху. Кадерле тамашачылар, без дә сезнең белән саубуллашабыз. Алдагы имамнан сырык тапшыруларында күрешкәнчәгә кадәр, ассаламу алейкум ва рахматуллахи ва баракатуху.